Ben de dizilerimizi düzelim. Ha, sonra Çetre'yi neçeye? 9'a mı? 9'a. Kim geldi? 9'a. Dönüşe. Gel diyorum buraya. Tuna, get buraya mikrofonu. Gel buraya. Gel. Asıl ne buraya ki? Gel buraya. Anam açılır. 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 Hadi buyur. Tür. Gel. Maçır. Maçır hanım. Maçır orada. Beyefendisi başta. Canlıya gelenler hoş gelmişsiniz. Canlı beğenmeyi unutmayın. Ekranı beğenin. Tıklama ben dilime yaraşmıyor. Aksakal kişilerim. Yakınlaştıra, yakınlaştıra, yakınlaştıra. Söv. Gönülse, altın sip sözünden o tarafı var. Çok gitme yaşı. Ben. 9. Hı-hı. Salam Ramim ben. Aleyküm salam. Salam elim. Aleyküm salam. Hoş gelmişsiniz. Hal-hazırda rüya hazırlığımız gedir. Və altın siplərdir. Görək, əziz şagirdlərimiz nəyin edəcək? Siz çox bəyənəndə bunlar motivasiya olur, xəbəriniz var. Bunlar pis öyrətmişəm mən. Bunlar izləməyəndir, bunlar yaxşı həvəsli olmalılar. Canlı zəhmət olması bəyənin. Aha. Mən burada 112 oluna görə həm məxrəci 100-ə vururuq, həm də surəti 100-ə. Bəli, məxrəcdə 10-lu kəsir olan demişdik ki, uşaqlar qulaq asın, şizil lövhədə olsun. Neçə vururuq? 100-ə vururuq. Hər kəs 100-ə vurulacaq, bəli. Bəli, yazmaya ehtiyac yoxdur. Bəli. Burada da 0 tam 105 oluna görə hər kəsini də 100-ə vururuq. Bəli. Məxrəcə görə. Demişdik ki, 10-lu kəsir onu kəsə biləndə ikinci yerdə duranı eləməti varını vurmaq lazımdır ki, tam ədədə çevirilsin. Düz. Sonra burada 0 tam 10-da 5 olduğuna görə tam ədədə çevirmək üçün 10-a vurmaq lazımdır. Bəli, əsas üçün məxrəc tam ədədə çevirilsin. Bu zaman hər ikisini də elə bil 10-a vururuq. Ay, sağ ol. Bunlar tərzi açırıq. 12 tam 112-ni 100-ə vuranda, demişdik, 10-luq kəsir mərtəbə vadinə vuranda vergül işarəsini sıfırlanı sağ qədər sağa sürüşdürür. 2 dənə sıfır olduğuna görə bura gələcəkdir, yəni kəsir xətt çəkirik. Biraz yanlış da deyəm. 212. Ay, sağ, doğru. Məqsəd... 0 tam 112-ni 100-ə vuranda 12 eləyir. Məqsədimiz elə onu tam ədə çevirməkdir, elə. Bəli. Ay. 0 tam 10-da 5-i 100-ə vuranda 1, Amil 2, Amil baxın. Amil Öfəyə, fikrinizi yayındırmayın. 1, 2, 3, 4, 5, 10-a vurandı 2, tam 10-da 5. Şəng. Biraz yanlış da deyən acaq. Ayıq sağ ol. 0, tam 10-da 5, 10-a vurandı 5 alacaq. 5, şəng. O da bərabərdir. Keçdi o tərəfə. 1212-ni 12-yə böləndə 101 alınır. Bərabər. Ey Allah, süper. 101, üstə gəlsin, 50-ni də 5-ə böləndə 10 alınır. Bu da ey Allah. Çıxılsın, 2 tam 10-da 5-i də 5-ə bölək qıraqda. Bölək. İkincisində 5, 0 dəfə, 0. Bəli. 2, bu zaman 5-dən kömək istəyirik və 0-ı atırıq, 25 də 5-in içində 5 dəfə. Ay, sağ ol. 25, bu da 0. Ey Allah. Yəni 0 tam 10-da 5. Gözəl, gözəl. Bu maçıda paylaşmış olar. Bir deyəcəm. Sən yaz, sən işində ol. Çıxılsın, 0 tam 10-da 5. Kənarda çıxaq. 110. Bəli, doğru. Çıxılsın. Demiş ki, yəni burada tamın vergülü sondadır. Bizə demiş ki, 10-luq kəsri 6-6-a çıxarkən, 10-luq kəsrdən 10-luq kəsri çıxmaq üçün 6-6-a çıxırlar. Bu zamanda vergül işarəsi 6-6-a düşməlidir. Yəni 0 burada olacaq, 5 də burada. Boşluğa da 0 əlavə edirik. 0-dan 5 çıxmaq olmur. Burdan bir vaid ayırırıq. 5, vergülü qoyuruq. 0-dan 0 çıxanda 0, 1, 1. Demək 110 tam 10-da 5. Və 110 tam 10-da 5. O da olacaq C variantı. 10 tam 10-da 5. Bəli. Variant. Canlı yayın gəlinə hoş gəlmisiniz. Dəstək olun bizə. Bəli. Bəli, əhsən. Baxsan əhsən dedilər. Halal olsun. Qəşəng. Bax öyrənmisən. Bax belə. Həmişə belə çalış. Çəkdin?
Gəl, mənim bölümünə otur, burada rahat çək daha. Amma bu parta sirkələn parta deyil. Mən bir sirkələn. Bir sirkələn. Yox, bir deyil, bir deyil. Bu sirkələn partadır. Bu sirkələn, kamera sirkələn. Mən bizdə sirkələnmir. Mən bizdə sirkələnmir. Bir deyil. Gəl burada oturun. Dostum. Gəl burada. Gəl burada. Arxa tərəfdən gəl. Oradan gəl. Hə, olsun gəl. Gəl bura. Ay, ehtiyac dur, ağaqdan döktüm bura. Ah, qoy bura otur. Burada çəkərsən. Yaxşı. Otur bura. Uşaq, belə gələndə belə gələrsən. Dayan, bu tərəfə gəlməyin. Allah olsun, mükafat olaraq bir gül. Çox sağ olun, təşəkkür edirik. Var olun. Uşaqlar belə baxırlar, bax sizə. Siz çoxaldıqca bunlar həvəslənirlər. Hal-hazırda 54 nəfərdirlər. Sizə gül atdılar. Onun üçün sağ atdılar, bax gülü. Keçdik neçəyə? 10 sala. 10 sala kim gəlir? Baxa görək. Səhvdir. Yenə qoyunçə. Ayrıq kim? Niyə? Nə oldu? Gəlir. Heç kim adamır ümumiyyətlə? Farisə nə adamırsa? Gəl görək qoyunçə. Niyə? Bax, niyə belə dedin? Nə var ki burada? Hamı fikir burada olsun uşaqlar, öyrən. Deməli, yazanmırsa, deməli siz öz üzərinizdə işləmirsiniz. Ay uşaqlar, öz üzərinizdə işləmirsiniz deyə irəli gedə bilmirsiniz. Qadın, sənə layiq sözüm. Bu sualları mən keçən dəfə izah eləmişim axı sizə, o bir variantlarda. Deməli, baxmamışsınız, yalan deyirsiniz. Heç kim səhvlərin üzərində işləməyir. Bir dənə qoyunca yazır, ona görə də qoyunca yazır. Hı-hı, doğru. Sərqəyə yaz, ay sal. Lövfədə iştirak edəmək lazım, elə gəlib getmək lazım deyil. Mən burada da həmən kimidir. 0.22 olduğuna görə hər ikisini minə vururuq. Aha. Burada vururuz. Da 0.12 olduğuna görə hər ikisini 10-a vururuq. Burada da 0.4 olduğuna görə hər ikisini 100-ə vururuq. Düşür. Bəli, doğru. Sonra 0.22-ni minə vuranda 22 alınacaq. 0.11-də minə vuranda 110. Yoldaşınızın danışdıqlarını anlayırsınız siz? Hə? Başa düşürsünüz nə deyir? Hə? Qaydalarda qaydalar əsasında danışır. Vurulur, 0.kəsir xətti, 0.12-ni 10-a vuranda 2, 0.18-i 10-a vuranda 8 eləyir. Vurulsun, kəsir xətti, 0.4-ü 100-a vuranda 4, 0.8-də 100-a vuranda 0.18 eləyir. Bərabərdir, indi 110-u 22-yə böləcək. 110-u 22-yə böləndə eləyir. 11-i xəfərə bilərsən. 2-si 11-ə bölünür, bax. Burada qalacaq 2, düzdür mü? Burada 1 qalır. 1 niyə qalır ki, 11-ə böləndə? 2 qalır. 110-ı 11-ə böləndə qalır? 110-ı 11-ə böləndə 10 qalır. 10 yazdı. 12-yə bölsək nə qalacaq? 5. Cavab oldu 5. 5 vurulsun. 5 vurulsun. 8 2-yə böləndə 4. 12-yə qalacaq. Mərkəzə inləşiləcək, bəli. Aysa. 0.18-də 4-də böləndə 0.12. Aysa, qəşəng. O da belə 5 ilə 4. Gəl bura. Gəl bura. 5 vurulsun 4 20 eləyir. 20. 20 vurulsun 0.12. 20-ni də partlasaq 2 vurulsun 12-ni yazsaq. Aysa. 2 vurulsun 10 vurulsun 0.12. Biz demiş ki, mərtəbə adına vuran zaman yəni 2 alacaqdı. 12-yə vurandı. 2-yə vuranda yəni 2 vurulsun 2. Bildiniz ki, olan nə dedi yollaşınız? 20 hissələrə ayırdı, 2 vurulsun 10 yazdı. 10-u 0.12-yə vuranda olacaq 2, mərtəbə bayda vurulur. 2-ni 2-yə vururdu, elədi 4. Çünki 0, 10-da bir dənə 0 olduğuna görə virgüldə sağa sürüşdürük bir bayda, ona görə 2 alınır. Keçən dəfə izahla mən demişdim, belə yazın. Yollaşınız gelib özlərini işləyib deyə, videolara baxıb öyrənib deyə. Bugünkü gün özü tətbiq edir.
Amma siz onu bazar bilmirsiniz. Niyə? Çünki biz xəbərimiz yox dərsdən. Şəklini çəkin, atın qrupa. Çox sağ olun. Canlı zəhmət olmasa bəyənək. Bu uşaqlar qəşək dəstək olar. Keçdik uşaqlar. Test 4-dən qutarıqlar. Keçdik test 5-ə. Test 5-ə ilk sualı kim gəlir? Gəl görək dəniz. Dənizə əl qalxdı. Tez gəl, tez. Qoyunca, mən bilirəm mikrofonu. Sən propitini atacaqsan bura sana. Getdin. Hə. Nə olur? Nətər? Bura buraq olmalıdır. Yəni, bura belə yazmışsınız ki. Tərsini çevirən buraq olmalıdır. Tərsini çevirən deyirəm, bura olmalıdır. Düz yazmamışsa, düz yazsa, deyirəm, düz yazmışsın. Hə, köşürüz çalışma tez. Və deyir şəhətdə, oxu. Tez ol, tez. Vaxt gedir. Tez 5-də sual verir. Deyir ki, 3-də 1 və 2-də 1 kəsirlərin arasında yerləşən kəsiri göstərin. Gəl, mən yazdım sənin yerini tez. Heç nə yazmıram, sadəcə köşürürüm. Mən ver. Deməli, uşaqlar, 3-də 1 və 2-də 1 kəsirlər arasında söhbət gedir. Yəni, bura arasında hansı ədədlə yerləşir? A bəndində yazıbdır 12-də 1, B bəndində yazıbdır 6-də 1, C bəndində yazıbdır 12-də 5, D variantında yazıbdır nə? 6-də 5. İndi bunlar arasında yerləşən kəsirlər tapmalıyıq. Buyur. Bunları orta qrupa gətirməliyik. Bunu 3-ə, bunda 2-yə... İndi bir şey var. Təsəbbürlər yox ha. Bunların da məqnəsində eyniləşməlidir. Yəni, 6, 12, 6, 12, 2, 3. Bunlar hamısı əkəm tapmalısan. Hamısı məxrəz, orta məxrəz gəlməlidir. Yəni, bunlar da hamısı orta məxrəzi necə olacaq sizcə? Ortaq məxrəzi 12. Bəli, çünki bunlar bir-birinə tam bölünən ədədlərdir. Bir-birinə tam bölünən ədədlər əkəm nəyə bərabərdir? Böyük olun. Yəni, sən bunlar da 12-ə getirəcəksin. Başa düşdüm? 12-ə gətirmək üçün bunu içəyə vıratsan? 4-ə. Yaz bura 4. Bunu vıratsan? Bunda 6-ya. Ay, sağ ol. Onda bu olacaq. Kəç qəçək? 12-də 4 və 12-də 6. 12-də 4 ilə 12-də 6 arası hansı kəsir yerləşəsən də? 12-də neçə olur? 4-dən sonra neçə gəlir? 5. 12-də 5 olacaq da, deməm. 6-dən neçə 12-də 5? 12-də bunu çərçivə al. İndi görə bunlardan hansı 12-də 5 olacaq? Bu 12-də 1 deyilə, işim yoxdur. Bunu 12-yə getirək mərkəz. Neçəyə vurmalıyam? Bunu 2-yə. Vur 2-yə. 2-yə vursam neçə olacaq bu? 12-də 2. Yaz bu altına, 12-də 2. Demə bu deyil. 12-də 5 olan? 12-də 5 olan elə məxrəc 12-dir. Deməli, budur. Arası, demə bu C variantıymış. Bunu gətirsək 12-yə, məxrəc 12 eləsək. Burada 10 olacaq, burada 12. Arası, olacaq 12-də 10. Deməli, uşaqlar, bunların ikisinin arasını yerləşən, yəni 3-də 1 ilə 2-də 1 arasını yerləşən kəsir nesi olacaq? 12-də 5. 12. Problem yoxdur. Tam sim oldu nə? Görə canlı nə yazılırsın? Canlıdan xəbərimiz yox. 41 nəfər düşmüşəyib uşaqlar. Ay, müəllim, nə olub ya? Müəllim, Wi-Fi-si zəif. Bu internetlə girəyib, ona görə uşaqlar. İnternetlə, ona görə. Ay, yevlaqlı. Yevlaq, hə, yevlaqlıyıq, bəli. Bir şey nə qədər deyir? Mən müəllimim, da neyiniyim? Müəllimlə çənədə möhkəm olur. Mən olaraq bir şey dəfələn deməliyəm ki, başa düşünürəm. Məsələn, oxumanla qafarız. Bir başa keçib məsələnin əvvindən. Bir şey olur. Həm deyək ki, velosipedçi yolun 3-də 1 hissəsini getirdikdən sonra yolun 12 km yolu qaldı. Yolun uzunluğunu tapın. Velosipedçi yolun 3-də 1 hissəsini getirdikdən sonra yolun 12 km qaldı. Yolun uzunluğunu tapın. Buyur. Mənzara var. Çox gözəl. Canlı donluq bir şey uşaqlar. Onu deyirlərmiş. Hədiyyə atanlar çox sağ olun, təşəkkür edirik. Çox sağ olun hədiyyə üçün. Hə, sən
Bunu yazdı neyi? Özüm üçün yazdı. Ama uşaqlar başa düşəcək dil yazmanın. İndi sən... Gəl, sən indi sən gələrsin. Düz yazmışsan, problem yoxdur. Prosto deyirsən ki, mənim üçün maraqlı deyil də uşaqlar, mən özüm yazdım mütəvərdir. Əyilir. Gəl görək, Tuna gəl. Mən gəl. Görək sən nə edirsən. Gəl. Əgər dilini udmuşsan, ay fariyyəs. Bir danış da mı? Birinci məsələ oxu, tez ol. Mənim deyir ki, velosipedçi yolun 3-də 1 hissəsini getdikdən sonra yolun 12 kilometri qaldı. Yolun uzunluğunu tapın. Mən bunu hissəsinə görədən tapılma qaydası ilə tapmışam. Hissəsinə görədən tapılma qaydası da belədir ki, ədədi hissə göstərən kəsirə bölmək lazımdır. O birbaşa yazılan şey deyil. Bilirsiniz, promosiya söhbəti keçirirsiniz. Özünüz də başa düşmüsünüz. Dizici hissəsinə görədən tapılmasına görə yazmışam. Adama deyirlər, niyə? Mən verir. Əgər uşaqlar, kəndi qurmanı yazırsa, qulaq asın. Bax, iki cür yol var bu çalışmanın. Bir, tam isə modelindən. Bir də bax, kəndi qurmanı. Bax, elə söhbət yoxdur burada. Mən sizə elə şey öyrətməmişəm. Özünüzdən haradan çıxarırsınız bu sözləri, mən bilmirəm. Elə siz ilə bəxtə burada yazırsınız. Yazmışsınız cavabınızda düz çıxırdı deyə. Arxan şəkildə danışırsınız. Amma niyəsini deyirsən, istəsən yönədən tapılması bilməyəcəksən. Bura bax, deyib, velosipedçi yolun 3-də 1 hissəsini getdikdən sonra. Yolumuz olsun, yol. Neçə kilometr? X kilometr, bilmirik, X kilometr. Yolun hansı gedilib? 3-də 1 səsi. Getdi. Bax yazırsa getdi. 3-də 1 səsi. X-in 3-də 1 səsi. Ədədin hissəsini tapanda nə edirik? Onu hissə göstərən kəsirə vururuq. Vururuq. Və ədədin hissəsini 3-də 1 hissəsi deyir. 3-də 1 hissəsi. X-in 3-də 1 hissəsi, yəni X-i vurur 3-də 1-ə. Bu da olacaq 3-də 1 X belə yazacaqsınız. Oldu. Getdikdən sonra yol 12 kilometr qaldı. Yəni qalan yol deyir. Qalan yolu tapmaq üçün nə edirik uşaqlar? Ümumi yol nə qədər idi? X idi. Hansı hissəsini gedibdir? 3-də 1 hissəsi. Qalan yolu tapmaq üçün bütöv yoldan çıxmalıq nəyi? Biraz kənarda uşaqlar görsün. Ayət sal. 3-də 1 hissəsi. Bu qalan yolun da qiymətini bizə verirdi. 12 kilometr yolu qalıb. Demək, qalan yolu nəyə bərabər olacaq? 12-yə. Aydın oldu. Bu ikisinin əmsalı 1-dir. 1 vursun x deməkdir. 1-in yerinə 3-də 3 yazsam, yəni 3-də 3 2 çıxılsın, 3-də 1 2. Bərabər olacaq neçəyə? 12-yə. 12-yə. Tənlikdir bu. Tənlik olaz. 3-də 3 x-dən 3-də 1 x sanı qalacaq. 3-də 2 vurulsa x bərabər neçə? 12. Məhcub vuruğu tapmaq üçün hasil mənim vuruğa bölmək lazımdır. Bax, buna görə elə olur. Fikrim burada olsun. 3-də 2. 12 vurulsun, bu da onun tərsinə çevriləcək böləndə. 2-də 3. 12-də 2 x-a gedir. 1, 6. 6-ın çıxarı neçə edəcək? 18. X-də nəyə şərarmışdik? Bütöv yolun uzunluğunu. Demək, bütöv yolun uzunluğu, yol neçə olacaq? Yol bərabərdir. 2, o da bərabər 18 kilometr. Bizdən də nəyə soruşurdu? Yolun uzunluğunu. Cavab deyə bayadır. Bu, təhlili qurmaqla. Başa düşdünüz? İndi tam hissə modeli ilə. Tam hissə modeli yazırsınızsa, bütöv birdən düz bucağı çəkirsiniz. Bax, bu düz bucaqlar. Bu çəkdiyiniz düz bucaqlı uşaqlar. Yol nə idi? Uzunluğudur. Yəni, bütöv yolun uzunluğudur. Yolun uzunluğu. Bu yolun uzunluğunu isə bərabər hissəyə bölürük, 3 bərabər hissəyə bölürük. Çünki deyəcək, 3-də 1-in gedirdi. 3 bərabər hissəyə bölmək üçün demişdim ki, 2 kəsim eləməlisiniz. Başa düşdünüz? 3-də 1-i nə edibdi? Bax, belə gedibdi. Burası yazılıb getdi. Getdi. Getdi hansı hissəsini? 3-də 1-i. 3-dən 1-i. Burada qalan yoldur. Qalan yol nə qədərdir? Qalan yol. 3-də 2. Qalan yolu verirdi özü. Qalan yol nə qədər demişdi? 12 kilometr. Demək, qalan yolu 2 damanın cəmidir daha. Demək, bu 2 damanın cəmi, üstəgə 2 damanın cəmi neçəyə bərabərdir? 12-yə bərabərdir. Ona 1 daman neçə olacaq? 6 olacaq da. 6 üstə 6 kədər 12 eləyir. Başa düşürsən deyirəm. Yəni, bu ikisinin payına 12 kilometr düşübsə, bir də yaza bilərsiniz. Bura 12-dirsə, bütöv. 12-dirsə. 12-yə bir də 2-yə bölərdiniz. Qalan neçə? 6. Demək, hər damanın uzunluq qiyməti, hər çərçivənin qiyməti 6-dır. Demək, burada da 6 olacaq. Çünki bunlar bərabərdir axı. Yolun uzunluğunda bu 3 dənə 6-nın cəminə bərabərdir. 3 dənə 6 cəminə deməkdir. 3 vursa 6 deməkdir. O da olacaq neçə? 18. Bax, bir məsələ, həm tam hissə modelini yazdıq, həm təhlil qurmaqla. Uşaqlar, evdə məşq edib öyrənmək lazımdır. Elə mən deyirəm, elə köçürürsünüz, çıxıb gedirsiniz. Ayrı şey yoxdur. Evdə gedib işləyəcəksiniz təzədən. Videoda qayda olunub saxlanacaq YouTube-da. Oradan baxacaqsınız. Belə budur, öyrənmək.
Bunu mən yazdım, bunu mən öyrətdim deyə, mən lövhədə yazdım deyə siz o dəqiqə başa düşəcək bir şey yoxdur. Sən gəlib evdə sərbəst işləməlisən bunu. Dəfələrlə görün özünü sərbəst fikri ifadə edə bilirsənmi? Görürsən ki, işləyə bilmirsən, aç videonu, YouTube-da bu videonu. Bax, öyrən, təzədən bir də başla sərbəst işləməyə. Siz elə durub gəlirsiniz ki, mən hazıra gəlmişik, hazırdan gedirik. Mükəmməl istəyənlər mənim dediyim hər bir cümləni evdə tətbiq etməlidir. Başa düşdün? Məsələ belə giriş edirlər. Birdənlər yazmaq lazımdır. Məsələ birbaşa giriş yoxdur. Məsələnin həll etmə qaydası var. Giriş önəmlidir. Görürsünüz ki, hər hansı bir kitabı açanda iç üz qabına nə gəlir? Giriş isə. Ki, yəni bu kitab haqqında nələr var? Nə olacaq? Nə oxuyacaqsan? Bu da elə bir şey. Məsələ giriş eləmək üçün verilənlər yazılmalı ki, sənə nə verilibdir, nə axtarırsan. Əyləş. Canlı zəhmət olması bəyənək. Salam əlim, aleykum salam. Əsas məsələ həvəsdəndir, həvəs yoxdursa əmələ gələn deyil. Həvəs yaratmaq üçün də hər şeyi əldə, nə lazımsa əlimizə gələn eləyirik də. Salam əlim, aleykum salam. İnşallah ki, həvəs yaranır. Bir gün bunlar da çalışarlar. Hələ ki, hazırlıqlarına naraziyəm. Bir-iki nəfərdən başqa. Ciddiyyət yoxdur, ciddiyyət lazım. Hazırlıq ciddiyyət tələb edir. O da valideynlə asılı. Təkcə müəllim işi deyil. Gəlir valideyn edir tələb edir. Valideyn gəlir başın üstündə deyən uşağın. Elə qapdan yola saldın, getdi, bir də şey yoxdur. Neçəyə baxır uşaqlar? Keçirik 3-ə. 3-ü var yazan? Yoxdur, heç bir az yazan yoxdur. Bir damcı. Damcın damcısı. Zərə qədər. Vəliyir ki, üçlər. Bayaqçılardandır. Vurmalıdır, vurmamalıdır. Çıx qönçə. Mən qalanı deyəcəm sənə. Mikrofon, gət taqa. Bir deyək. Gək. Alma kiri. Lövfən sil. Məlim işləyəm. Disiplin lazımdır. Hər gün eyni qüvvə sərf etməklə hazırlaşmalar mükəmməl olur. Əlbəttə, yenə deyirəm, valideyn nəzarəti olmalıdır. Valideyn nəzarəti zəifdir. Bəzi uşaqlarda valideyn nəzarəti zəifdir. Valideyn bir vaxt dildə deyər ki, mənim uşağım oxusun. Bir də var ki, özü də çalışar, əziyyət çəkər. Valideyn konkret müəllimə arxanı olmamalıdır. Salam, aleykum salam. Yəni, valideynlər özləri də müəyyən ilə səriştəli olmalıdırlar. Çalışmanı köçür. Biz burada çalışmalara baxırıq da elə, amma siz bizə sual verməyin. Çünki biz hazırlayıb pozanmalıyıq. Hal-hazırda biz hazırlığımızın testlərini işləyirik. Aha. 1 üstə 15-də 1. Bərabərdir. Biraz uzun yoluna qaçmış. Bərabərdir. Gəl bu tərəfə. İndi hər birini hesablayacağım. 1 üstə 2-də 1 gələndə, 1-in yerində 2-də 2 yazsa. 2-də 2. Üstünə yaza bilərsən. Üstünə göstə, bayaq yazmışdım mən. 2-də 2. 2-də 2-in üstə 2-də 1 gələndə çeydir? 2-də 3. Yaz, birbaşa yaz. Uzun yol lazım deyil bizə. Vurursan, 1-in yerində 3-də 3 yazsa. 3-də 4. 3-də 4, ay sal. Amma baxır növbə, xəttə nə iş görsən? Baxmırsan axı. 4-də 4 yazsaq, 4-də 5. O da vurulsun. 1-in yerinə 5-də 5 yazsaq, 5-də 6. Ay, sağ ol. Da vurulsun. Nöqtələr. Nöqtə. 1-in yerinə 15-də 15 yazsaq. 1-in yerinə 15-də 15 yazsaq, 15-də 16. Görə bilirsiniz siz. Mən olmuram sizə. O da bərabərdir. İyi yalnız da deyən ki, dəftər qırağı tutulur, buradan yelpədən götürəmsən. Hə, indi iqtisara baxaq. Vururuq, 4 nə deyək. Deyən. Baba, iqtisarın istiqamətinə baxırıq, bax burada. Nə təkər vururuq, bölüyü yox. Bax, fikir verin uşaqlar. Növbəti kəsrin, sonraki kəsrin məqrəzi, əvvəlki kəsrin sürəti iqtisar edir. Burada iqtisarın istiqaməti var. Külək var, axıcılıq, bax, belə girir, bax, iqtisar. Görürsünüz? Bəyəxki, bəyəxki də
sürət də mərkəzə çıxsa gedirdi. İndicə növbəti kəssin, bax, sonrakı kəssin mərkəzi sürət neçə gedir? Sonrakı kəssin mərkəzi sürət neçə gedir? Başa düşdünüz? Bundan sonra gələn kəssin nədirsə, o mərkəzdə burada kimsə varsa, o neçə gedəcək? Kimsə varsa, bəli. Bundan qabaq gələn kəssin sürəti ilə bu mərkəzə çıxsa gedəcək. Bax belə. Bildiniz? Bu ən axırıncı kəsir də, bu kəsir mərkəzi özünə əvvəlkərin kəsirin sürəti nə edir? İxtisa gedir. Yəni, onu tutmaq lazımdır. Demək, burada qaldı bir dənə 2 mərkəzdə. Burada qaldı isə 16. O da ixtisa gedir. Bir də 8 o da bərabərdir. 8 kimi yaxın. Və sılam. Yəni, burada ixtisarın məntiqi qaydası var, onu tutmalısınız. Onu tutmalısınız, gəl səhərdən axırmaq kimi yazarsınız, nöqtələrin yerini doldurarsınız. İxtisa aparasınız. Aynən mən. Eynən sən. Olsun, nə olacaq? Amma indi bildim daha çıxış yolu nədir? Qeyd edin, yaşaqını çəkin, keçin növbət çoğla. Kameraman çəkən nə bu yada? Canlı bəyənə 107 nəfər oldu, qırış olar. Sən deyən, özlə çəkirsən, niyə sən çəkin? Çəkmə, niyə sən çəkir də bu? Yanlar qrupun yanda olursun. Bir nəfər çəkib bəs edir. Test 5-in. Test 5. Neçəyə baxırıq? 4-dür. Test 4-dür. 13 alayım. Lövfə bilən sələqə salamış olar. 10.000 bəyənmə, maşallah, qəşək. Qəşək, qəşək. 105 nəfərik. İndi sizə bilən mükəmməl sual izah edeyim. Makinə qoyduruz, buradır. Bəli. Qulasın. Demək, test 5 deyil artıq. Maşallah, irad etmiş ya, xeyirlə. Test 5-in neçəncisi bu? 4-dür. İnşallah çatdıracaq. Demək, belə bir çərçivə çəkilib uşaqlar. Belə, bu romb şəkildir belə, bu formada. Mən belə sərgə çəkəcəm. Sonra, yenə belə. Bu şəkildə. Yenə belə. Bu formada. Deməli, bura yazıb da 3.12. Bura yazıblar x. Bura 3 dövrdə 2-dir. Bu, yəni kilər təkrar, sonsuz dövr onu kəsəcək dedim isə. Yəni burada 3 dövrdə 2 nədir deməkdir? Yəni burada kilər təkrar. Təkrarlanan ədədləri dövrə yazıblar. Bu 1 dövrdə 9-dur. Bu da yəni bir bunu açıqlasam 1 dövrdə 9 belə deməkdir. 1 9 9 9 3 nədir? Davam edir. Sonsuz sayda. Bura y-dir. Bura 2-dir. Bura -2.4. Burada da z hərfi. Bu -2.4-dür. Bunu açıqlasam -2.4-dür. Yəni bu demək ki 4-lər təkrarlanır burada ancaq. 4 4 belə. Təkrarlan gedir. Aydın. Deyə verilmiş ədədləri müqayisə edin. X, Y, Z-in işarələrinə uyğun olaraq müəyyən edin. İşarələrə uyğun müəyyən edəcək. Kiçikdir, bərabərdir, böyükdür. Onları müqayisə edəcəksiniz. Deməli baxırıq. Deməli verilmiş ədədləri müqayisə edəcəyik. Sonra X, Y, Z-in işarələrinə uyğun olaraq müəyyən edin. Deməli, kiçik işarəsi, bərabər işarəsi, böyük işarəsi. Burada uşaqlar, hə, x işarələr, burada müqayisə işarələr qoyacaq. Başa düşdünüz nə deyirəm? İndi mən başa düşdüm. Bu, hələ mənə nə çatdı? Bu, sonluq kəsirdir. Sonluq kəsirin sonunda son sayda sıfırlar olur. Bax, bu 3.12-ni açıqlasa, 3.12-nin yanında sonunda son sayda nə olur? Sıfırlar olur, nöqtə nöqtə. Və bu da 3.4-dəkidir. Bunu yazmışdıq da burada. 2-lər təkrarlanır, düzdür? Nöqtə nöqtə. Baxın, bu elə ki, belə baxsaq, bu ilk 2 rəqəmə baxsaq 20-dir. Bu nədir? 22-dir. 20-22-dən kiçikdir mi? Bəli. Biz demişdik onu kəsərək müqayisə edəndə soldan sağa doğru müqayisə edəcəyik. Sıra ilə müqayisə. Bəli. Bu ona kiçikdir, düzdür? X-in yerinə hansı işarə qoyacaq deməli? Kiçik işarəsi. Bu yazıram kiçik işarəsi. Yəni X kiçik işarəsi əvəz edəcək. Başa düşdünüz nə deyirəm? Gəldik bura. 1.9-lar təkrarlanır. Yəni 1.9-lar dövrdə 9-un açılışı budur. Və bu da elə 2 tamdır. Daha bu açmağa ehtiyac yoxdur. Lap açsam 0-0-0 nəsələ bu kəsir səsi. Yəni 2-nin vergül sonu olmadan son səsi 0-lar edəm. Amma burada tam hissəyə baxırıq. Bunun tam hissəsi 1-dir, bunun tam hissəsi 2-dir. 1-2-də nədir? Kiçikdir. Aram böyükdür. Kiçikdir, bəli. Bir-birdir sələ qəyəcək. Demək kiçik şəhəs qəyəsiniz. Gəldik bura. Bu mənfi kitab 14 onlu kəsir. Sonlu görürsən, sonlanıbdır. Yəni bunun sonunda son sayda nə durur? Sıfıra durur. 3 dənə sıfır yazsınız, bəs edir.
Və bulacaq mənfi 2 tam. Burada 4-lər təşkil alır. Çünki dövrdə 4 yazılır. 4, 4, 4 nöqtələr. Mənfi ədədlərdə, mənfi ədəd keçməmişik də biz. İnşallah keçəcəm sizə. Düzdür, mən keçməmişim sizə. Natural ədədlər üzərində. Çünki 5 keçmişim bax. Eybi yox. Mənfi ədədlərdə tərs nədir? Böyük olan kiçik olur. Amma siz dərsdə sinifdə keçmişsinizsə, hazırda keçməsəm, siz sinifdə keçmişsiniz. Mənfi ədədlərdə böyük olan, modulca böyük olan nə olur? Kiçik olur. Keçməm sinifdə. Onda bunu qarışdırıblar. Gətir burada qarışdırıblar. Mən demişəm keçmişsiniz. Bax bu 400-dür, bura baxın. Bu 444-dür. Düzdürmü? Bəli. 444, 444-də nədir? Normalda kiçikdir də, düzdür? Bəli. Bura kiçik şahid qoymalı idi. Amma mənfi olanda tərsinə qoyacaqsınız. Başa düşdünüz? Elə bir ki, mənfi borc mənasını ifadə edir. Elə bir ki, sənin bir adama 4 manat borcun var, bir adama 444 manat borcun var. Hansı yaxşıdır? 4 manat borc olmaq yaxşıdır, 444 manat borc olmaq. 4 manat borc az sayılır da. Bax, burada az olan da çox sayılır. Sənə xeyirdə, yəni sənə qazanışdır. Bildi? Bir vaxt bayədən 4 manat borcun olar, hər gün başa xara bilər. Bir də başı xərcəyədə 444 manat borcun olar. Oo, xərcə başını ziyan. O da borcun kimə çoxsa o sənə ziyandır. Bu ona görə onun üstündür. Böyük, deməli, zəddə olacaq böyük işarəsi. Aynı iş olar. Deməli, birinci işarə oldu kiçikdir. Bax, x, y, zəddir da, bir də arzı yazıqlar. Düzdür. X-ə uyğun oldu kiçik işarəsi, y-ə oldu kiçik işarəsi, z-ə oldu nə? Böyük işarəsi. Mən cavab Z-dir, amma aynən, cavablarda A variantı. Yox, səhv, səhv, çox, konqri səhvdir. Biz düzəlmişəm. Mən axirə qədər ikisini düzəlmişəm, o mənfidə bir nəsəm. Narad olmuyor, ürəyinizi buz kimi saxlayın, qeyd edin, düzələcək. Qeyd edin, düzələcək. Yaxşı olacaq. Canım bəyənək, 117 nəfərik. Əhsən bizə. Çox sağ olun uşaqlar. Canım bəyəndiyiniz üçün, bizə dəstək olduğunuz üçün təşəkkür edirik. Mən test sürək çıxayım. Neçəyə? 5-ə. Test 5-ə. Ayrı kim çıxmaz deyil? Onu kəsirlərdir. Ayrı? Nə? O niyə? Gəl yazdı bunu. Çıxır vəfəyə. Gəl, gəl. Ver onu. Gəl, görün bura. Bunun burada nə var ki? Git bakalım. Sür. Gel. Gel. Ha, oldu, git. Git, al manşeri. Lüfensil yaz. Özür. Yazamayasın ki, kömür edeceğim ben sana. Nə var ki burası? Salam, aleyküm salam. Hoş geldiniz. Özür, heyecanlandır ben qətiyyəni. Yani mən səndən dəstək olursam, narad olmam. Sən kötü çalışmam. Uşaqlar, mən birini səhv yazdım, mən düz deyir. Canlı yazdım. Bir, mən bir şey, bir dənə qədəyənim. Bu bəyək 1.4-9 var idi. 1.4-9. Bunun adı keçəti çevirəndə, əslində bu 7-ci sifdə, niyə sizə sağlıqla bilmirəm. Siz bunu keçməsiniz ki, dövrü 6-ci sifdə. Keçməsiniz daxil, çünki bu 1.4-9, bunu adı keçəti çevirəndə, bu açılış belə, 1.9-da 9, bana belə açılır, düzdür. Amma bunun özünün adı keçəti çevirmə qaydası var. 1.4-9. Bu olacaq dövrdə. Deyək ki, çalışmayan, bir dənə növfən silin, qayda çalışmayan, bəyək çalışmayan. Bir şey səhv demişəm sizə. Diqqətimə yayındı, yox. Düzdür, buranı sil, buranı sil. Əyilir. Bu, bəyək ki, belə idi də uşaqlar. 3.10-dakı, şeylə çəkmirəm şəkilləri. 2-iz, bura nə idi? 3.4-dəki, düzdür, belə bu formada. 1.4-9, 2, nə idi? Y. Mənfi 2.4. Burada mənfi 2.4. Düzdür. Burası Z. Bunlar düz idi. Burada kiçik işarəsi yazmışıq. Bunu düz tapmışıq. Bunu da düz tapmışıq. Bu nə idi? Böyük işarəsi. Bu? Hə, mürtəzəm dövrü. Burada 1.4. Saf dövrü. Buna deyirlər, saf dövrü onu kəsir. 1.4-9-u bərabər 1.9-a 9 yazırlar. Dövrdəki ədədin sayı qədər məxrəcə 9 yazırlar. Dövrdəki ədəd olduğu kimi sürət yazırlar. 1.9-a 9, 1 üstə gedər 9-a 9 deməkdir. Bu da 1 plus 1, o da edəcək 2. O da bərabər.
Bəli. Heç mən onu fikirləşmədim. Mən durub açıq çək yazdım. Bəli, 2. Ya bu da 2 deməkdir. Bunlar deməli bir-birinə nədir? Bərabərdir. Demək doğrudur. Kiçikdir, bərabərdir. X, Y görə. Bir də nədir? Böyükdür, Z. Və A bəndir, düzdür. Fikirmə yayındır məsələmiz. Orada canlıda yazdılar, ki, mənim orada səhvdir. İndi gəl, sən çalış bundan. Nə çək bunu? Səmaya, sən çalışmanı mən köçürüm tez. Bir dənə öfənsiz sələ gəl, sağ ol. Bəcə, sizin bunlara çəkdiniz. Neçəni? Onu silərsən, ha, onu sil. Onu silməyi, orada da açıqlama vermişəm. Bir dənə o səhvdir, yəni bir dizdə nədir? Eləyərsən onu sonra. Hə. Beşinci suala baxırıq. Dəmək köçürüm çalışmam, vaxt getməsin. 0 tam, 1000-də 45, bölünsün 0 tam, 1000-də 9. Üstə gələk, 0 tam, 1000-də 5, bölünsün 0 tam, 10-də 2. Bölək, bu 0 tam, 100-də 4, yox, 1000-də 4. Bölünsün 0 tam, 1000-də 16. Birinci mörtəzən çəlləlməsi, düzdürmü? Buyur. Burada bundan bunu topluyuram. Niyə topluyursan? Məxrəzə eyni deyil, axı, nəfər topluyursan? Məxrəzə eyniləşdir. Xeyr. Bax, birinci, burada. Birinci. Məxrəzə duran 10 kəsir neyin eməliyik? 10 kəsir, 10 kəsir bölənlər demişim ki, məxrəzə duran 10 kəsiri tam ədədə çevirməliyik. Neçəyə vurmalıyıq? Onda mən bunu... Bunu oxu görüm, bu nədir? Bunu oxu. 0 tam, 1000-də 9. Deməli, 1000-ə vuracaq hər kəsini. Başa düşdün. Bu məxrəz nədir? 10-da 0 tam, 10-da 2. Bəli, deməli 10-u vuracaq. Bəli. Bu məxrəz nədir? 0 tam, 100-də 16. 100-də 4 axı. 1000-də 16. Deməli 1000-ə vuracaq. Gəldik buram, bərabər. Mən burada vururum. Möhtəsir. Bunu 1000-ə vuranda neçə edəcək? Deyir, mən, sən deyirəm, mən yazacağım. Mən 45 olduğu kimi qalır, yalnız 0-ə atıracağım. Onun kəsim mərtəbə vurma mərtəbə vadidən vurma qaydası nədir? Onun kəsim mərtəbə vadilərinə vurmaq üçün sıfırların sayqıdır, sonra sürüşdürmək. Kimi? Ədədi sıfır. Ədədi yoxsa virgülü? Virgül sıfırların sayqıdır, sonra sürüşdürmək. Virgül haradadır burada? Burada. Neçədən sıfır var? Üçdən. Üç adım haraya getməlidir? Mən sağa. Sağ hansı tərəfdir? Bölgədir. Hara gələcək üç adım getsə? Üç, beşin yanına. Olacaq neçə? 45 da. Əvvəlki sıfıra nə edir? Silinir. Bunu 1000-ə vuranda neçə edəcək? Mən burada da 9 edəcək. Məqsədimiz elə onu tam ədə çəkməkdir. Onun baxmaq ehtiyacı yoxdur. Sıfıra 1005-i ona vursa neçə edəcək? Ki mən burada ki mən bura vergül qoyulur. Neçədən sıfır var? 5 olur. Neçədən sıfır var? Neçə adım sürüşməlidir? 1 adım. Hara gələcək? Ona gələcək. 0-dan 5 olacaq. Bunu ona vuranda edəcək 2. Böyle, gəldik bura. Bu 0-dan 4-ü 1000-ə vursam neçə edəcək? Mən 3 dənə 0 var, 4-ün yanında gələcək 4. Ay, sağ. Bu neçə olacaq? Mən 3 dənə 0 var, 6-ya gəlir, 16. Ay, sağ. Bərabər. Gəldik bura. Toplamaqdan tutub deyəmsən, bura 45-i 9-u bölümdə qalır. 5 düşür da. Plus. 0-dan 5-i gəl 2-yə bölək. Burada bir kənarda bölək. 2-yə bölək. 0-də 2-yə nesə olur? 0 dəfə. Çıxdın, qaldı 0. 0 sağladın. Vergül çəkdin mi? Bura bax. 0-da 2. 0 dəfə. Bu 5-i düşürsən? Aşağı düşürsən. 5-də 2? 2 dəfə. 2-də 2-nin 4. Nesə edir? 1. 1. Sonra nə edir? 0-ı çağırdı köməyə. 5 dəfə. Ay, 10, 0. 0. Deməli, bunun cavabı oldu nə? 0-dan 1000-də 25. Böyle. 4-ü 16-ya x aparsa, neçəyə qalacaq? Bu 2-yə gedir. 4-ə getməz özü. Gedir. Nə qalar burada? Burada nə qalar? 8-ə. 4 dənə. 4 dənə. 4-də 1. Bərabər. 5 tam 0-dan 1000-də 25 ilə toplasam neçə edəcək? 5. Bu tamsa da 5 tamdır. Toplayan neçə edir? 5 tam 1000-də 25 edir. Bu tamsa 0-dır axı. 5 tam nə edir? 1000-də 25. 4-də 1-i 10-u kəsə çevirsək. Bu 10-u kəsə gətirmək üçün. Bu məxrəzi neçəyə vuraram?
2-yə. Neçə var abçıq var? Mən 25-ə. Ayıqsa 25-ə 100-ə gəlməkdən ötəri. Deməli, bu olacaq. 1-25-ə vuran nə edəcək? 25. 4-25-ə vuran nə edəcək? 100. Düzdür? 5-dən 1000-də 25 bölünsün. 125-də biz belə yaza bilərikmi? 0-dan 125. 125. Onu kəsə çevirə bilərikmi? İkinci yerdə yəni onu kəsib tam ədəd çevirmək lazımdır. Neçəyə vurarıq? 100-ə. 100-ə. 0-dan 125. Birinci, ikinciyə baxırıq. Burada məxrəcə baxır da, burada ikinciyə. Bunu 100-ə vururamsa, bunu 100-ə vurmalıyam. Düzdür? Gəlik bura. 5-dən 1025 100-ə vuranı neçə edəcək? 5-dən 1000-də... Qaydan denən də, qaydan demək lazım. Birinci qaydan demək lazım, sonra tətbiq eləmək lazım. Nətər qayda? 5-10. Qaydan bilirsən, nə uyğun qayda? Onu kəsirin, mərtəbə vaidinə vurulmasıdır da. Onu kəsirin, mərtəbə vaidinə vurmaq üçün sıfırların sayqıda soruşturmaq lazımdır. Hara gitmək lazımdır? Sağ soruşturmaq lazımdır. İndi hara gedəcək bir gün? Məmunda 2-25. Bəli. 502 tam, nə olacaq? 10-5. Başa düşdünüz? Burada da sıfırların sayqıda 5-ə gəl, yəni 25. Bəli. Bərabər. Qıraqda bölünür. Bəli, 502 tam. 10-5-i bölürəm neçəyə? 25-ə. 25-ə. Burada 5-50-də 25, 2 dəfə götürürük. Hı-hı. 50 eləyir. Ayrıq, sağ ol. 0. 0-0. 2-nin içində olmadığı üçün 5... 2-nin içində olmadığı üçün 0 dəbə yerləşir. Deməlisən. Sonra 5-i çağırım köməyə. 5-i çağırım. Tam oncunu keçdik. Bura vergül qoyacaq. Bəli, vergül demək lazım. Bir dəfə. 25-ni çıxırıq, 0. Cavab oldu nə? 20 tam 10-da 1. Cavab belədir uşaqlar. Qaydalar yaxşı bilmirsən. Qaydalar bilmədiyim üçün də yaza bilmirsən. Birbaşa sən buranı toplayırsan. Niyə? Məhrəzlər eynidirmi ki? Sən öz-özünə sual verir də ki, mən toplayıram. Niyə toplayıram? Hansı qaydaya səsini toplayıram? Bu, cizgi film deyil, nətəcə yazı olar. Eyliş. Bu, qapaqlarıdır, burada. Gedir işləmək lazım üzərində, belə şey olmaz. Belə buna ilələş eləmək mümkün deyil. 194 nəfəri, maşallah. Uşaq cizgi nəsə yazır, müəllim, ondan sonra... Canın bəyəni yaxşı olacaq, nəsə bu da yenə... 202 nəfər, 207 nəfər. 7-ci sınıf olaraq 10-da yazılanları heç birini başa düşmürəm. Bunun asan yolu var idi. Dərxana deyil. Davam edək. Neçə baxırıq? 230 nəfəs. Salam, aleyküm salam. Xoş gəlmiş. Neçə? 6 nəfəs. Yolda yaza bilər. Damcı qədər də. Damcının damcısı. Məxrəzi çox gəlir. Bax. Baxaq onda. Kimsiniz Lövfənin? Düzətirdim. Uşaq çətin edildi, asan etmək olar. Ay, bəsdin, sağ ol. Mən ən rahat yolunu yazmışam. İncitməyim bizi. 235 nəfəri. Uşaq başa salır deyə uzun yol gedir. Uşaq başa salır deyə uzun yol gedir. Onu kəsir, onu kəsir bölməsinə izah eləmişəm deyə uzun yoluna getmişsin. Dəhşətdir. Həqiqi dəhşət. Söhbət onu kəsirilən gəlir. Onu kəsirin bölünməsindən tat danışmalıyam. Çəkmədi. Eyi bir videoda qalacaq, baxarız. Altıncı sual. 4 üstə gələk. 20-də 1. Üstə gələk. 30-də 1. Üstə gələk. 40-də 1. Üstə gələk. 56-də 1. Mən keçən dərsimizdə sizə fil qulağına danışdım, fil qulağı üsulu. O kəsirlər necə kəsirlər idi? Sürətlər hamısı bərabər idi. Mərkəzlər arasındakı fərq də eyni idi. Və voleybol topu kimi ötürürlər bir-birindən. Bəli. Bax, biz o parçalayacaq. Bərabərdir. 4 da gələk, qulaq. Bunlar arasında toplama olur, həmişə, çıxma olmur. Bir bölünsün. Bax, 20 hansı ətlər hansı idi? 4-dən 5-dən da. Düz 2-dən 10 da var. Amma bunlar tərkibdən baxacaq. Bax, bunun tərkibində 5 var. 4 vurulsun 5. Qulaq asın. Hilus. 1 bölünsün. 30 yerin 6 vurulsun 5 yox. 5 vurulsun 6. Dedim axı ötürməlidirlər belə. Elə bir top ötürürlər. Bəli.
Bəli, bu da olacaq 7 vuruşu nə isə? Fil qulavusu. Bəli. Gəl. Mikrofon kimdədir? Ha, burada. Bəli, buyur. Fil qulağında birinci 4 ilə 5-i, sonra 8 ilə də 1-i götürürük. Sonra Ay, sonunda nədir? Yəni, fil qulağı. Eyv yox, 4 üstə gələk. 4 üstə gələk. Gəl, bunu hesablayıb, bu qalı sənə qıraqda. Gəl, bunu özünü hesablayaq. Bunu özünü hesablayaq. Nə qədər? 4 tərə 1 var, 4 vurulsun 1 kimi yazılır. Elə onu yazırsan... Sonra 4 vurulsun 8 kimi yazılır. Onda bu fil qulağı olmur da. Düz yazsan, amma fil qulağı deyil bu. Evet. Mən fil qulağı deyil, siz elədiyiniz üçün mən edirəm. Burada 1, burada 1. 8-də 1. Gəl. 4-də 8-də 1 toplayan da olacaq. 4-də 8-də 1. Bəli, biraz izah verin mən, düz yazır. Düz yazır, əyləşsən. Doğru. Bax, uşaqlar. Baxın. Bunlar sizə. Fil qulağının üsulundan yaza bilərsiniz bunu. Fil qulağının üsulundan yazırsınızsa, başdakindən əvvəlkin çıxıb, vurulmasız artım tərsinə. Birinci yol belədir. Birinci yol. Deməli, 4-də 1-dən çıxırsınız. 8-də 1-i vururuq məhzəsdəki artım tərsinə. Burada artım 1-1-i artar. 1-in tərsi 1-dir daha. 1-də 1 yəni. 2 də ola bilər, 3 də ola bilər. Onu 3-də 1-ə vuracaqsınız. Mənim artım yoxsa altdan 5 çıxanda 1, 7-dən altdan çıxanda 1. Ay, burada orta mərkəz 8 olacaq, bunu 2-yə yetəcək. 8-də 2 vurulsun, 8, çıxılsın 8-də 1, vurulsun 1 edəcək. Elə aynı. Bu da eləcək 8-dən isə 1. 8-də 1. Sonra 4-dən 8-də 1 toplayanda, belə yazaq. 4-də 8-də 1, nə olacaq? 4-də 8-də 1, düzdür? Bəli, bəli. İkinci üsul. İkinci üsul budur ki, bunlar sayılə bilən sayda olanda, yəni orta görürsü 3 dən yoxdur. Sayılə bilir də nəsdən kəsir var? 1, 2, 3, 4 dən kəsir. Burada nə edirik? Sürətdəki ədəddə 1-də toplayırsınız. 4 dənə 1-in cəmini nə edir? 4. Yəni 1 plus 1 plus 1 plus 1 yazar. 4 vurulsun 1 kimi. Bir də axırıncı iç kəsin, bax, iç kəsinin iç məhrəsini götürürsünüz 4-ü. Bəli. Vurursunuz son kəsinin son məhrəsinə. İlk kəsin iç məhrəcini vurursunuz son kəsinin son məhrəsinə. Son məhrəsindəki son vuruğa da, yəni onu demək istəyirəm. Bu da olacaq 4 vurat 8, sürətli olacaq 4. İxtisə gedəcək, qalacaq nə? 8-də 1. Yenə görürsünüz, 4 üstə gedək 8-də 1, yenə edəcək 4-dən 8-də 1. Aynı oldu? Bəli. Bak, belə bir-birədə şübhələnməyiz ki, bu fil qulağına gələcək. Orada tutmalıyız söhbəti. Nəsə? Deyir, təcrübə nə qədər? Deyir, yediyim kazaklar qədər. Mən fil qulağı yadımdan çıxdı, sizin iki yadımdan. Gələr. Allah, elə qulaqlar. A, 423 nəfədir, uşaqlar. Maşallah bizə. Keçəcək, 413. 420-si oldu, sonra 13. 10 nəfə qarşıda 7, 12 nəfər. Canım bəyənə, keçəcək. Maşallah. Neçəni? 7-dən. Bu aydın oldu uşaqlar? Bəli. 7-dən var yazan, Fariz. Gəl Fariz. Eşk olsun Farizə. Danışın. Gəl, Mavi, get baxın. Sağa biləsən. Getdim Paris. Paris kürkün yeni gəlir. Sil, sil. Ana qurtdur da bu, ana qurt. 376-ya düşdük, niyə belə oldu? Qəşək gedir deyil. Fikrinizdə... Canım bəyənə düşür ha, 354. Paris. Köç, olaraq altada yazarsan Paris, yaxşı. Canım bəyənək, mən bunu 8-də geçmişəm, çox gözəl. 325 nəfərik. Mən də sizə deyərim. Bu da qəşə sual, bunu kesin dəfə izahını vermişdim. 260 nə? İndi baxacaq, bəli. Çıxala bilərik, toplaya bilərik. Deməli, bu cəmi x ifadə edir. X-i bu cəminin alə ifadə edin deyir. Buyur Faris, nəyə etsən? Mən bunların məxrəcləri eynidir. Mənim burada məxrəcləri eyni olduğu üçün mənim yəni 57 tam 57-də 100 olmuşdur mənim, 57-də 60-da. Yəni, ikinci kəs, ora yaz ki, ikincidə birizin çıxacaq. Yaz ikincidən. Demişdim, mən sizə toplaya da bilərik, çıxara bilərik. Onu özünüzü təyin eləməlisiniz. Başa düşdünüz nə deyirəm?
Bəli, eləmişəm, bəli. Çıxanda şolam. Fars, Pirakoz dur, görmürsən, heç nə görmürsən. Şimal buzlu okyanına gələnlər oxşursan. Elə bir sinifdə sılsılə sallan, qarzat yağıqdır. Küz 40 nəfərik şolar. Yenə getdi, yəni. Fars, bəs aral deyəm. Ay Fars, ortaya çıxma qoyub, bala. Çıxırıq, qadalan. Çıxırıb. Ay, istəmə ötərcə. Bağ, ay, sağ, pilus, bir də mörtəcə az. Uşaqlar altda oxuyur, onun biraz yemi çox olur. İksir qazanışır, sehirli iksir qazanlar. Məlum başa salsa pis olmaz. Mən keçin nəvə izahələmişəm, indi uşaqlarım izahələyir. Buraya yaz, x xısı a yaz da sağ tərəfə. Başa düşməliyim. Ayıq, bax, ikinizdən birinizdən çıxmırsan, sol tərəfə çıxırsansa, sağ tərəfə çıxırıq, bir dənə kədən deyəm. Şöyələ, baxın, son kəsir, ikinci kəsirdə birinci kəsir neyin əliyə çıxdıq. Mərkəzləri eyni olanlar bir-birindən çıxırır da, ona görə qruplaşdırıq. 50-də 113-dən çıxırıq, 50-də 56-dən, sonra 58-də 115-dən çıxırıq, 58-57-dən, amma orta toplama qalacaq yenə. 59-də 117-dən çıxırıq, 58-də 59 yazıb bura. 59 yazıb. Bərabər x çıxırsın a. Yəni ikinizdə birinizdən çıxır. Başa düşdünüz? Burada mərkəz olduğu kimi qalır. Mərkəzdən nisbətən fərqsiz. Kimə qoruyur onu? 113-də 56-dan qalacaq 57. Biraz kənar dur. Görüm, ora heç də görsənmir. Ayıb var. Öyrən də belə şey. Bəli. Perikoz durma öyrən. Perikoz durma. Amma aşağılab, mənim boyda deyil, məndən bəlkə hündürdür. Saatçı biraz hündürdür. Bəlkə şeyli, quş yuvasına o kimi saatçı hündürdür. Hə, bərabərdir, x çıxısın A. Ayıq, yazdı, x çıxı A. Hə, bəs çürək, nə yazdın? Bu, 50-50-də bölənə qalacaq? 1, altdan yaz, 1. Üstə gələk 1, hamısı 1 edəcək. Bərabərdir. 3 yox, əyə ol. X çıxırsan, tənlik yazırsan. Tənlik, X çıxar A. Gəl bu tərəfə, sağ tərəfə keç. A-yı sal. İndi yaz burada, aşağıdan bir yerdən yaz. X çıxırsan, A bərabərdir. Yerin dəyişik yazır, yəni uşaqlar. X çıxar A. Bərabərdir. Neçəyə? 3-ə. Pirəqız durdu, görünmür işlən. 3. İndi X-i tap oradan. X-ə bərabər olacaq. Mənfi alın bu tərəfə keçirsək, olacaq müsbət A. Yəni, 3 üstə gələk. A. Yəni, o mənfi çıxan A, sağ tərəfə keçəndə nə olur? Plus A. Demişdim, siz evinizdə, məsəl üçün, divanda yıxıb yatırsınızsa, qonşu... Qonun evini gedəndə... Ay, sağ ol. %77-nin əvəz üçlüyü farz. Lənk yazsan, elə bir var, ey. Alsaqlar kişisən, üzrə qorcalanmısan. Çəkdiniz? Mən gəl bilərəm. Gəl, bayadın çıxsın. Xəzər çıxmasın, deyil. Mən gəl bilərəm. Sən çıxmısan? Mən çıxmamışam, bugün çıxmamışam. Yax, gəl, gəl. Gəlsin, yazamazsın, sən gələrsən. Nuharım, eyni anda üçün. Mikrofon kim nədir? Gətirdim, anlat ol. Zəngi, şey, hazırım vaxtım bitməyə üzrə, elə mi? Faris hazırım və vaxtım bitməyə üzrə, uşaqlar, görürsünüz? Ona görə dərs oxumur, bax. Biraz tez ol, bax, yedin. Neçə baxırıq? 9 mən. 9. 8 yazdıq, 8. 8 yazdıq ki, Fahir, şey, Bahir. Biraz tez ol. Tez, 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 tez. Qoy, mən sən yerini yazdım, sən 3 saat götürürsən. 2 saat taxıl görün. Nömrə 8 uşaqlar. Mən belə bir 9-u. Niyə yazamırsan, əmin? Mən bilməyəm, mən yaza bilərəm, amma. Mən yaza bilərəm. Mən yazacaq uşaqlar, bir dəqiqə səbir olun. 1-3-4-4-4.
Vura, nöqtələr. Bunlar nətə oldu? Biri həm bir toplama bir çıxmalıdır. Vura, vura apardı. Bir çıxılsın, 1 plus 16 1. Vurulsun, bir çıxılsın 17 1. Uşaqlar kesin yerinizə. Uşaqlar yerinizə kesin. İfadəsini qiymət tapın. Kes yerinə dedim, mən sakit edim. Sakin mi orada yazılan oxu? Mən onun qarşıqda kim yazmı, yoxsa düzcə olmaya çevirim? Yox, birin yerinə yazırdıq. Mən 4-də, mən 2-də 2, mən 2-də 3 yaz da üstündən, birin yerinə 2, ay ol, orada yuxarı yaz. Ay, sağ ol, 2-də 2. Mən burada olacaq, 3-də 3. Aha. 3-də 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 1 çanına qalacaq. Mən 3-də 2. Yaz da buraq. Tez yaz biraz. 3-də 2. Biraz dəlil ol. Mən 118-də 3 deyəyim. Dörddə nəsə edir? 5. Vurulsun. Vurulsun. Nöqtələr. Aha. Sonra da 1, 16-ın üstünə. Mən burada həmən kişimi dedik, bununla bu ixtisar edir, belə dümdüz edir. Sən 16 şey yazmanla, ən axırıcını yazmanla axır. Vurulsun. Vurulsun. Biri, yaz da var, birinin üstünə yaz qiymətlərini. Salam əlim, aleyküm salam. Burada da vuraq 17-dən 16. Aha, yalnız deyən görə nə yazdın? Aha, niqtisarın istiqatına baxaq. Həm niqtisara gedirik. Yox, elə yox. Elə deyil. O qalır. Burada uşaqlar fərqli iqtisar gedir, fikir verir. Düz yazdıq onu. Bu bir, bunun şübhələrəm. Burada bir tam üçdə dörddür. Bu bir daha üçdə bir çıxanla qaldı. Həm üçdə bir üçdə iki. Bu olacaq dörddə beş. 2-lər iqtisar yetdi, 3-lər iqtisar yetdi. Apar olaraq. 3-lər yetdi. Aha. 1, 1 sonra. Mən bunlar əvvəlki cəmədət də gedəcək. Yox, yox, elə deyil. Bu fərqli düşürlər. Bu fərqli. Burada fikir verin, sonuncular cüt şəkli iqtisar gedir. Bu 2 adından 1 iqtisar gedəcək. Bunu açıq şəkli yazmalısın. Biraz əyləşsən. Əyləş. Şuala bunu biraz açıqlayalım. Eybi yok, qalsın, sonra götürür. Burada biraz açıqlamaq lazımdır. Biraz yazmaq lazım yani. Necə yazmaq lazımdır? Bu bir, bu bərabərdir. Biraz açıq şəkli yazsa. 1 plus 2-də 1-i. 1 plus 2-də 1 qalsın yerində. Vurulsun, 1 çıxılsın 3-də 1. Burada növbələşmə var, fikir verirsiniz. 1 çıxılsın 3-də 1. Əslində bu biraz açıqlanmalıdır. Vurulsun, 1 üstə gələk 4-də 1. Vuruls, bax. Toplama, çıxma, yenə toplama gəlir. Növbələşir. Yenə yenə çıxmalıdır. Bir çıxılsın 5-də 1. Başa düşdünüz nə deyirəm? Vurulsun, 5-dən sonra nə gəlir? 6-da. Bir üstə gəlir 6-da 1. Başa düşdünüz? Burada məntiqi qayda var yəni. Vurulsun, 1 çıxılsın 7-də 1. Toplamadan sonra çıxma gəlir. Vurulsun, 1 nə? Plus 8-də 1. Və s. nöqtələr daha çox getməyib. 1 plus, ən axırısı yazılır 16-da 1. Vurulsun, 1 çıxılsın nə? 17-də 1. Burası şurur öfə, baxa. Mən... Düşürə. Düşür də, düşür. Bərabərdir, gəldik bura. Bu, 1-i yerinə yazdıq 2-də 2, bildiniz də artıq. 2-də 2, 2-də 1 yəni neçə edir? 2-də 3. 2-də 3. Vurulsun, bu neçə edir? 3-də 2. Bildiniz də 1-in yerinə 3-də 3 yazanı 3-də 2 qalır. 4-də 5. 4-də 5. 4-də 5. Vurulsun. 5-də 4. 5-də 4. Vurulsun, 6-da 5. Vurulsun, 7-də 6. Vurulsun, nə olur? Nə problem var? Plus. Nöqtələr, vurulsun. 7-də, bunu yazmamışam. Amma 6-da 5-i, mən 6-da 5-i, 6-da 7-də olmalı, deməli. 6-da 7-də, bəli, düz deyirsiniz. Bir üstə gəlir, 6-da 1-i çəkdir. Bura düzdürmü uşaqlar? 5-də 4-də. Bəli, mən bura düzdür. Bu 4-də 5, bu 5-də 4, plus. 6-da 7-di. Bu olacaq 7-də 6, vurulsun. Bu olacaq 8-də 9, vurulsun. Nöqtələr. 16-də isə 17. Vurulsun. 17-də 16. 16. Fikir burada deyil. Bura baxın. Bax, bu cüt şəklində iqtisar gedir. Fikir verirsiniz. Bütöv. Bura baxın. Başa düşdünüz. Cüt-cüt denir, iqtisar gedir. Cüt-cüt. 2-2 qruplaşdıraraq. Bax, 3-lər iqtisar gedir bir-birinə. 1, 1. 2-lər iqtisar gedir.
1, 1. Bu da elə. 1, 1, 1, 1. Hamısı 1 edir. Bir dəqiqə baxaq da. Bunlar 2-2 qruplaşdırıq deməli. Elə. Deməli, bu sıra nəsdən başladı? 2-dən başladı. 2-dən başladı, nəsdə qutarır? 17-də. 2, 3, 4, belə davam edir. Nəsdə qutarır? 17-də. Nəsdə nə ədəd var burada? Sıranın sayı tapmaq üçün nə edirik? Sonundan çıxırdır əvvəlki ədədi. 15. Artıma 1-ə. Üstündən 1 gəlir. Neçə olur? 16. 16 dənə, deməli, burada kəsir var. 16 dənə kəsir hamısı 2-2 qruplaşdıraq, 8 dənə qrup yaranacaq burada. 8 dənə nə yaranacaq? Qrup. Bu, birinci qrup. 1, 2, 3, bu da olacaq 8-ci qrup. Mən bilsiniz nəyə baxırdım? Görürüm, cüz sayıda, cüz tək sayıda. Mən sizin burada 16 yox, 17 olsaydı, deməli, 1-i tək qalacaqdı. O, heç kimə ixtisad etməyəcəkdi. Başa düşdünüz? Bunlar hamısı bir-birinə ixtisad edir, 2-2 qruplaşaraq. Yəni, yerdə heç kim qalmır. Yəni, hamısı bir-birini ixtisar apararaq nə qalır yerdə? 1. Yəni, hamısı cavab nə olacaq? 1. Yəni, bu boyu hesablamanın cavabı 1. 9-a gəlmədəməm. Ay, ol. Başa düşdün. Bak. Qeyd elə. Bak, bir, bunu həzm elə. Canlının bəyəndiyi zəhmə olmazsa vaxtımız edəmi uşaqlar? Çatmayacaq uşaqlar. O bir qrup da var. Evə tapşırıq olaraq götürün. Test 7-ni götürün. Onsa yaxınlaşmışıq, eləmi? Bir də 8-i götürəsiniz. Test 7, bir də 8. Yaxşı. 2 test götürün, inşallah gələrsiniz. Mən bu qalın. Canlını bağlayıram. Sağ olun, inşallah növbəti canlılarda görüşəndəyik. Hədiyə atanlarınızı çox sağ olsun, təşəkkür edirəm. Əli öfən sizin uşaqlar. Hədiyə atanlarınızı çox sağ olun, təşəkkür edirik. Təmiz sil öfən, təmiz sil. Ay, sağ olun. Bəli. Uşaqlar, qaydalar oxuyun, dərs oxuyun. Səhvlərinizi üzərləşdir. Bax, bu videonun montajıyı batacam YouTube-a. Baxın, öyrən təzədən. Eşdirirsən Samaya. Eşdirirsən məni. Mən buradan deyirəm, sizin vecinizi deyilir. Gedin işləyim ola, öyrən. Yox, deyəmirəm, davam edin. Gedə bilərsiniz uşaqlar, sağ olun. İnşallah görürsünüz. Nəyi? Hələ canlı olacaq ha, hələ yarış planlayacaq, hələ ki, xoşuma gəlmirsiniz. Həqiqətən xoşuma gəlmirsiniz. Çox problemlər var, sağ olun. Qaydala bilmirsiniz. Yəni, çox suza aid. 2-3 dəmin uşaqda iş həll olunmur, ey. Gidə bilərsiniz. Sağ olun. Sağ olun. Sağ olun, yaxşı olun. Vaxt yola qədər. Mənim üçün deyil ki. Yox, 29-cu. 29-cu gedəm bərs. 29-cu. İnşallah 29-cu getirərsiniz. Bağlayacağım. Yaxşı, 29-cu. Yanınızı qalsın. Gidə bilərsiniz. Sağ olun. Sağ olun. Sağ olun.